Əkilən tinglər həm də ətraf mühitin qorunması, ekoloji tarazlığın bərpasına da vacib töhfə verir. Qeyd edək ki, regionlarda baramaçılığın inkişafına xidmət edən tut tingləri ilə yanaşı böyük ağac əkmə kampaniyası da davam edir. Abşeronun kənd və qəsəbələrində 2500, Ağsu rayonunda isə 20000 yeni ting əkilib. Yaşıllaşdırma aksiyasına nə qədər könüllü qoşulub, bunu indi biləcəyik. Abşeron rayonunun kənd və qəsəbələrində ağac əkmə aksiyası uğurla davam edir. Park və xiyabanlarda, magistral yolların kənarlarında, idarə və müəssisələrin həyətlərində, eləcə də yaşayış massivlərinin ətrafında geniş yaşıllıq zolaqları salınır. Ekoloji balansın bərpasına, tibbi mühitin qorunmasına kömək etmək, atmosferi oksigenlə zənginləşdirmək, insanların diqqətini yaşıllıqların qorunmasına yönəltmək məqsədi daşıyan ağac əkində rayonun sakinləri fəal iştirak edirlər. Növbəti Məcəli rayon icra hakimiyyətinin idarə və təşkilatların kollektivlərinin iştirakı ilə Novxanı və Mehtiabad kəndlərində keçirilib. Novxanı Mehtiabad avtomobil yolunun kənarı təmizləndikdən sonra 2500 çinar və zeytun tingləri eləcə dadır ki, onlara əkilib. Əkilən tinglərə üzvi gübrə verilərək suvarılıb. Mühafizə və ayrıcı zolaqların yaşıllaşdırılması avtomobil yollarını gözəlləşdirməklə yanaşı, onları külək və su eroziyasından da qoruyur.